Dövlət Turizm Agentliyi ölkəmizin şimal-qərb bölgəsinə mediatur təşkil edib. Agentlik şimal-qərb turizm koridoru üzərində yerləşən 6 rayon, Binəqədi, Abşeron, Qobustan, Şamaxı, Axsu və İsmailı rayonları üzrə ticarət və istirahat mərkəzlərinin müasir tələblərə cavab verən layihələrlə təmin edilməsinə xüsusi önəm verir. Agentlik tərəfindən ümumilikdə 400 obyektdə baxış keçirilib, 280 obyektdə yeni layihə verilib, 120 obyekt isə həm təhlükəsizlik baxımından, həm də qeyri-qanuni inşasına görə yol kənarlarından götürülüb. Şimal-Qərb bölgəsi daxili və xarici turizm baxımından önəmli mövqe daşıyır. Bu səbəbdən agentlik Şamaxı və İsmailiyə səfər təşkil edib. Media işçilərinin iştirakı ilə keçirilən turda bölgənin turistik potensialına diqqət çəkilib. Yerli sakinlərin təbii turizm sahəsinin inkişafından yararlanaraq gəlirlərinin artırılması istiqamətində də bir sıra tövsiyələr verilib. 2020-ci ildə biz pandemiya dövründə bu Şimal-Qərb marşrutu üzrə yaşa turistik obyektlərin yeniden qurulması və layihələndirilməsi üzrə işlərə start verdik və bu start verdiyimiz işlər artıq elə bir məqama gəlib çatıb ki, istimaliyyətə də təqdim etməliyik. Şimal-Qərb marşrutu ilə tanışlıq başa çatdıqdan sonra tur öz işini İsmailının Lahıç kəndində davam etdirib. Qonaqlar Lahıç Dövlət Tarix Mədəniyyət Qoruğunu ziyarət edib. Ərazinin turizm potensialı ilə yaxından tanış olublar. Daha sonra xalçaçılıq və misgərlik sənəti üzrə master-klass keçirilib. Bununla da tur öz işini başa çatdırıb. Vahid Fəxri, Aygün Hüseynli, Şamaxı.